Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. 47 minə 2 otaqlı 81 nömrəli məktəbin yanı, Rus sektorunun, Azərbaycan sektorunun yanı, mərkəzi kanalizasiya, qapının ağzına kimi asfaltı. 2 otaqlı yaşayışlı evdir dəyərli izləyicilər. 47 min manata sənəddə bələdiyyə sənədidir. Bir dənə evin içərisini gəl göstərək. Evin çöl görünüşü belədir. Mərkəzi kanalizasiya kimi hamısı var idi. Deməli burada sanitar qovşağı, burada zal, studiya. Bir də evin içərisində təmizlik işi qalıb dəyərli izləyicilər. Bu gün də ev tam təmir təmizlənəcək inşallah. Yuxarını da göstərib deyə. Bu evimizin yuxarıdakı yataq otağıdır. Və burada rahatçılıqla balkona çıxmaq üçün yerdir. İstəyən adam yəni istəsə buradan raşatka da yığdıra bilər. Əlavə sual səbəbi məlumat üçün səhifədə Yəni, hesablarını Sabunçu unutmayın. rayonunun Zabrat qəsəbəsində, Zabrat 1 qəsəbəsində, Zabratın ən mərkəz olan yeridir, dəyərli izləyicilər. Dediyim kimi 47 min manata. Nömrəm səhifəmdə qeyd olunub, şifahi də nömrəmi sizə deyirəm. 055 678 85 58 nömrəsi ilə buyurub əlaqə saxlaya bilərsiniz. Çox sağ olun, Allaha əmanət olun.